At günümü mübarek, at günümü mübarek. Yazıblar ki, koronavirusa görə əlləri 25 saniyə yumaq lazımdır. Yuda, kız ne yiyir orada? Əllərini yiyir. Bu qədər, çox oldu axı. Ad günün mübarək. Ad günün mübarək. Bunlar burada? Ad günün mübarək. Ad günün mübarək. Əllərinizi yaxşı-yaxşı sabunlayın və o qədər çoxlu yuyun ki, ad günün mübarək mahnısını iki dəfə oxuya biləsiniz.